İsrailin baş naziri Naftali Bennett son günlər davam edən terror dalğası fonunda ölkə vətəndaşlarını maksimum sayıqlıq və məsuliyyət göstərməyə, silah gəzdirmək icazəsi olanları isə özləri ilə silah daşımağa çağırıb. Kimin lisensiyası varsa tapancaları çıxarmağın vaxtıdır, Bennett deyib. O qeyd edib ki, ölkənin təhlükəsizliyi qüvvələri terror aktarı törətməyi planlaşdıranları müəyyən etmək üçün kəşfiyyat işlərini kəskin şəkildə artırıb. Hökumət başçısı terror aktarı ilə bağlı istintaq çərçivəsində artıq 200 şübhəli şəxsin saxlanıldığını bildirib. Mənim əmrim IŞİD-lə əlaqəli olan bütün insanları ələ keçirməkdən ibarətdir. Ərəb sektorlarında qeyri-qanuni silahların ələ keçirilməsi əməliyyatını da sürətləndiririk. İllər ərzində orada çoxlu silah toplanıb, indi onu təmizləmək vaxtıdır. Bundan sonra çağırışçılar və müqaviləli əskərlər, ehtiyatlı olan əskərlər kimi bazalardan evlərinə silahla gedəcəklər. Biz həmçinin kömək edə biləcək mülkü könüllülərdən istifadə imkanlarını yoxlayırıq, deyə baş nazir əlavə edib.